Dinova Latifə Bala Sultan qızı. Abşeron rayonunun Hökməli kəndində yaşamışam 2016-15-ci ilin yarısına qədər. Ondan sonra az yaşlı qızım Hənəfiyeva yeganə ilə yaşadığımız evi 6-cı sinifin yarısından deməli 2014-cü ilin yanvar ayından evimiz satılıb az yaşlı qızımı deməli Manafo beylər, Xətai rayonunda yaşayan Manafo beylər bir Əlixanov Elşən təhrikləyib, ikisi birləşib gəlib bu məktəbdən oğurlayıblar onu. Oğurlayıb aparandan sonra 12 saatdan sonra polis vasitəsilə tapmışam onu. Tapandan sonra Manafo beylər mənə bildirib ki, sən mənə 6000 manat pul verəcəksən. Verməyən əks təqdirdə sənin bu 11 yaş yarım, 6-cı sinifin yarısında oxuyan qızın küçələrdə qalacaq, məktəb üzü görməyəcək. Hansı direktor? Direktor düşməsə mən içəri gedəcəm. Görüm, direktor niyə görə cavab verir? Təhsil şöbəsinə müraciət eləmişəm, cavab verir. Xanım, sizin də şəxsi marağınız var ki, o Hənifəyeva yeganəni şəxsi işləyib bu məktəbdə saxlayırsınız. Direktor niyə çıxmır kamera qarşısına? Məktəbə gedirsən, bu gündür. Səhiyyəyə gedirsən, bu gündür. Deyə gedirəm, bu məktəb direktoru özünü nə sayır, prezident sayır? Mən sizə deyirəm ki, prezident bu məktəb direktoru, mən çatdım, prezident yoxsa yox. Yox, prezident isə deyin, prezidenti bizə çıx gedək. Qardaş, girək ki, qapı girməliyik də, qardaş, gəl bura. Girməliyik. Çıxsın göstərsin. Bu məktəb direktoru prezidentdir, yoxsa prezidentə saatını atırsın. Sən niyə bağlısın? Elə mənə Yenirsən, mən uşağımı sinif üçün çıxardım. Mən uşağımı əlini çəkmirəm, uşağımı sinif üçün çıxardım. Ay yok bu mehtap direktör, prezident doğru oturup düşme aşağı. Prezident bu. Uşağın sinif şimdi. Ayşe. Prezident bu. Uşağın sinif şimdi. Bir dakika. Uşağın ayıp kaldı. Ama bizim yanımızda çekiş var ki. Uşaklar deyir ki 20 mahta pul yığınlar. Uşaklar deyir bu günler hayatta hamısı. Uşaklar deyir ki 20 mahta pul yığınlar. Müəllimlər gününə. Ona da cavab verəsiniz. Ona da cavab verəsiniz. Təhsil nazirinə aparıb qoyacaq o materialı. Prezident aparsa qoyacaq. Gəl bu mətəbi direktör. Prezident yoxsa nazirdir. İri bir yerdən gəlmir. Mən qoymayacaq. O yerində ki. Gömrü boyazan bacanda var. Var olacaq. Amma baxır hər də. Başdan yığın. Daha başdan yığın. Nazirliklərdə. Arxanım bu şagird. Nazir deyir bizdə yoxdur. Nazir deyir ki. Biz öz əlimizdən aldım. Uşaq məktəbdə oxumalı. Ağır şey.